sosyal evlərindədir və bu evlər kömək edəcək. Qızdırmanı təbii yolla necə salmaq olar? Rayonlarda asan xidmət, hava açılacaq. Çox yatmaq adamı kökəldir. Mütəxəssisdən onu soruşmaq istəyərdim ki, lazer epilyasiyasından sonra bədəndə ləkələr yarana bilərmi? Evə ehtiyacı olanlara ipotekadan qat-qat asan şərtlərlə yeni mənzillərin verilməsi məsələsi gündəmdədir. Sosial evlər adı verilən layihənin detalları, yəni evlərin verilmə şərtləri və ödəniş qaydaları barədə tamaşaçı soruşdu. Sosial evlər nədir və bu evlər kömək edəcək? Bugün müzakirə olan məsələlərdən ən vacibi artıq sosial mənzil fondunun formalaşdırılmasıdır. Yəni, nəzərə alsaq ki, ölkə prezidentinin göstərişi ilə ipoteka kreditləşməsi ilə yanaşı, eləcə də sosial mənzil fondunun formalaşması və bu istiqamətə dövlət büdcəsinin vəsaitinə ayrılması nəzərdə tutulur. Və cənab prezident son müşavirədə də qeyd etdiyi kimi vəsaitlərin bir qismi ipoteka proqramına, digər bir qismi isə sosial mənzillərin formalaşmasına gətirilib çıxarılır. Və sosial mənzillərin formalaşması nə verəcək? Sosial mənzillərin formalaşması artıq imkan verəcək ki, bir tərəfdən büdcədən dövlət tikinti inşaat şirkətlərinə sifariş versin və inşaat şirkətlərinin inkişafını stimullaşdırsın. Bu zaman təbii ki, bələdiyyə və ya dövlət torpaqları ayrılır. Həmin ayrılmış torpaqda dövlətin sifarişi ilə tender əsasında inşaat şirkəti seçilir və həmin inşaat şirkəti sözgedən ərazidə bina, yaşayış binası inşa edir. Bu təbii ki, imkan verir ki, inşaat sektoru faydalansın, çünki büdcədən vəsait alır. Eyni zamanda bu imkan verir ki, artıq inşa edilən binada mənzillər xərcinə uyğun olaraq vətəndaşlara təqdim olunsun. Və bizim qiymətləndirmələr göstərir ki, 25 il müddətinə təklif ediləcək mənzillər sahəsindən asılı olaraq təxminən aylıq ödəniş 80-160 manat arasında olacaq. İpoteka kreditlərində yüksək əmək haqqı tələb olunursa və yüksək əmək haqqı hesabına bunu reallaşdırmaq, ipoteka krediti götürmək mümkün olursa artıq sosial evlərdə bu fərqli olacaq. Sosial evlərdə hətta 200 manat, 300 manat alan vətəndaş bilə sosial evə sahib ola biləcək və praktik olaraq bu imkan verəcək ki, mənzil problemi həll etsin, bu imkan verəcək ki, ödəniş imkanları olsun və eyni zamanda imkan verəcək ki, az təminatlı vətəndaşlarımız sosial evlərdən faydalana bilsinlər. Rayonlarda asan xidmət, hava açılacaq. Hazırda 9 asan xidmət mərkəzi fəaliyyət göstərir. Bildiyiniz kimi onlardan 5 mərkəzi artıq Bakı, paytaxt Bakı şəhərində, digər 4 mərkəzimiz isə regionlarda vətəndaşlarımıza xidmət göstərməsinə başlanmışdır. Bundan sonra regionlarda yeni mərkəzlərin istifadəyə verilməsi də nəzərdə tutulub, Masallı və Qəbələ rayonlarda yeni mərkəzlərin istifadəyə veriləcək və onlar da əlbəttə ki, həmin rayonlarla yanaşı ətraf rayonların sakinlərinə xidmət göstərəcək. Səyyar formada xidmətlərimizin davam etdirilməsi nəzərdə tutulub. Yəni, bütün bunlar vətəndaşlarımızın dövlət xidmətlərinin əl çatanlığı təmin edilməsi və ən ali məqsədimiz olan vətəndaş məmnunluğuna nail olunmasına məqsədlənmişdir. Yəni, hal-hazırda Bakıda yaşayan, amma rayon qeydiyyatında olan sakinlərimiz asan xidmət mərkəzi çərçivəsində bəzi xidmətlərdən yararlana bilərlər. Ona görə mən məsləhət görərdim, yəni asan xidmət mərkəzi çərçivəsində göstərilən xidmətlərlə bağlı, qeydiyyatla bağlı, zəruri sənədlər və rüsumlarla bağlı məlumatları 108 çağrı mərkəzi vasitəsilə əldə edə bilərlər. Çox yatmaq adamı kökəldir. Normalda insanlara 7 saat, xanımlara nəzərdə tutulubdur yuxu, normal və düzgün yuxu. Bəylərdə isə, kişilərdə isə 8 saat nəzərdə tutulub. Yəni 8 saatdan çox saat yatmaq, desək ki, birbaşa bədəni kökəldir, yox kökəltmir. Amma orqanizmi ümumiyyətlə götürəndən ziyandır. Yəni, sabahlarım kökəlirsə və ya hansısa bir xəstəliklər üzə çıxırsa, onlardan da səbəblərindən sadəcə olaraq biri yuxudur. Yəni, çox yatmaqdır. Amma birbaşa təsiri yoxdur. Səhər, məsələn, axşam gecə 4-də, 5-də yatıb, səhər 9-da, 10-da yox, artıq gün orta 12-də, 1-də yatırıqsa və həmin vaxtda böyrəksi və kortizol adında hormon buraxır ki, o əti parçalasın, yəni enerji almaq üçün. O da biz səhər-səhər yemək yemədiyimizə görə, o başlayıcı həmin prosesi sürətləndirir. Sürətləndiyinə görə bəri yağlanmamız biraz arta bilər. Kapuera ilə neçə yaşla məşğul olmaq lazımdır?
5 yaşından yuxarı tələbələr götürürük, hətta müəyyən qədər fiziki belə deyək də baxırıq məsələn uşağa. Məsələn 4 yaş tamam olmuş uşaqlar da bizdə gəlirlər məşqlərə. Amma sonun belə deyək də yəni vaxt qoymamışıq. Yəni müəyyən yaş qoymamışıq. Mənim şəxsən 42 yaşında tələbəm də olub, 45 yaşında tələbələrimiz də olub. Yəni hətta Braziliyanın yəni qısa fraqment danışım. İlk dəfə 2009-da Braziliyaya gedəndə mən deyirdim ki, artıq gənc federasiya prezidentiyəm, artıq kifayətdir. Gedəndə orada 78 yaşında bir master gördüm ki, oyun çıxarırdı, hələ üstə düşdü, az varotlar təpiklər. Gələndən sonra məşqləri davam etdirməyə başladı. Kapoeiranı öyrənmək üçün ilk növbədə müəyyən baza lazımdır, yəni hərəkətlər bazası lazımdır və fiziki fundament lazımdır. Əgər insan sıfırdan gəlirsə, yəni heç biri fiziki hazırlığı yoxdursa, onun üçün biraz çətin olacaq bunu öyrənmək, amma mümkündür. Ona bir neçə il vaxt lazım olacaq. Amma məsələn bizdə, onu da bir misalla deyə bilərəm, hər bir şey öz təcrübəm üzərində qurulubdur. Ona görə, məsələn, mənim bir tələbəm var idi ki, bir il yarım öyrənə bilməyən bir hərəkəti, bir nəfər var idi, il yarım hərəkəti öyrənə bilmirdi, birinci məşqdə elədi. Çünki fundamenti kung-fu ilə məşğul olmuşdu. Və yaxud güləşdən gələnlər var, digər idman növlərindən gələnlər var. Yəni fiziki güc olanda bədəndə kapoeiranı daha tez qavramaq olur, daha tez öyrənmək olur. Qızdırmanı təbii yolla necə salmaq olar? Qızdırma üçün çox müxtəlif bitkilər var, çox faydalı bitkilər var. Bütün bu bitkilər C vitaminlə zəngindir, askorbin turşusu var. Misal üçün soyuq dəyməni aradan qaldırmaq üçün moruq yarpağı var, böyürtkən yarpağı, cökə çiçəyi, bundan başqa bakteriya əleyhinə, virusun əleyhinə, gülün baharı, çoban yastığı və ada çayı. Bunlardan hərəsindən 50 qram götürüb, qarışdırıb, 3 xörək qaşığı stəkan yarım qaynamış ilıq su ilə dəmləyib, soyudub, süzüb və gün ərzində yarım stəkan gündə 3 dəfə içmək məsləhətdir. Həm qızdırmanı aşağı salmaq üçün, həm virusun əleyhinə, həm də ki, bəlğəm gətirici də var orada tərkibində, həm üskürək zamanı, həm də ki, faringit qarqara da etmək olar. Çox faydalı bir reseptdir, bunu istifadə etmək məsləhətdir. Mütəxəssisdən onu soruşmaq istəyərdim ki, lazer epilyasiyasından sonra bədəndə ləkələr yarana bilərmi? Bu qaynaqlana bilər ki, bir həmin nöqtənin, həmin nahiyənin dərisi nazik olur, orada bir neçə dəfə eyni yerə əgər lazer düşərsə, eyni nahiyə, əslində bir nahiyə bir dəfə vurulmalıdır. Yəni, onun əhatəsində olan tüklər götürülməlidir. Bəzən klientlər, klientin təkidiyindən, pasiyentin təkidiyindən bir neçə dəfə yəni ki, vurularsa, həmin yerdə olur qızartı, ləkələr. Amma onlar da müəyyən qısa müddətli müalicədən sonra gedir. Yəni ki, lazerdən olan yanıqlar, deyim, ləkələr uzun müddətli olmur. Yaxud da ki, lazer aparatının soyuducu sistemi mükəmməl olmadıqda olur. Yəni, bizim aparatda zimri soyuducu sistem olur, eyni vaxtda həm lazer vurulur, həm soyuducu, soyuq verilir. Ona görə neytrallaşdırır lazerin istiliyini. Ona görə bunlar daha az rast gəlir demək olar ki. Lazerin göstəriciləri dəri tükünə, dərinin rənginə və tükün qalınlığına, tükün parametrlərdən görə seçilir. O göstəricilər yüksək olduqda, yəni ki, düzgün qoyulmadıqda, soyuq, məsələn, üz nahiyəsi üçün, bədən nahiyəsi üçün ayrı-ayrı göstəricilərdir. Bunlar düzgün seçilmədiyi də ola bilsin ki, belə hiperpigmentasiya yaransın. Əgər sizin də övladınıza hələ də məktəbdən dərslik verilməyibsə, bunun səbəblərini və öz hüquqlarınızı növbəti buraxılışda öyrənəcəksiniz. Bölgə əhalisini maraqlandıran digər aktual məsələləri isə birazdan efirdə olacaq, regionun cavabında eşidəcəksiniz.